İnsan üçün iş böyük əhmiyyət kəsb eləyir. İş kollektivində insan ünsiyyətə öyrənir, kollektivin gücünü hiss eləyir. İşdən onun rifahı aslıdır. İş sevinç və zövq mənbəyidir. Hər kəsin əməyi olan qabiliyyəti əsasında sərbəst surətdə özünə fəaliyyət, peşə, məşğuliyyət və iş yeri seçmək hüququ var. İş ləyaqət deyil, lakin layiqli həyatın zəruri şərtidir. Yalnız iş həyatdan zövq almağa haqq qazandırır. İş insan üçün yaşamaq və həyat deməkdir. Bacarıqlı və işini sevən insan üçün maniyə yoxdur. İnsan üçün əsl sərvət işləmək məharətidir.